Əgər sizin də yanınızdan yelətən kimi xəstələnənlər silsiləsinə daxilsinizsə, bu qarışımı hazırlayın. İmmunitet sisteminin dostu olan bu qarışım çox gözəl fayda verir. Həqiqətən də xəstələnməyinizi önləyir. İnsekçi hazırlanma qaydasına bütün tərəvəz və meyvələri yumuşam, yuduqdan sonra hissələrə ayırıb doğrayıram. 1 ədəd portağal, 1 ədəd limon, 2 ədəd kivi, zəncəfil, təxminən 150 qram, 1 ədəd heyvanı doğradım və blenderdən keçirdirəm. Təbii sarı kök tapa bilsəz, zəncəfil formasında olan sarı kökü onu da əlavə edə bilərsiniz. Bu formaya gəldikdə heyvanın dənələrini, müxək, darçın, onları da əlavə edib qarışdırıram. Daha sonra buzluq qəliblərinə yığıb buzluqda gözlədirəm. Həqiqətən inanın ki, bilirsiniz, bu aralar hər kəsdə viruslardan əziyyət çəkir. Bir neçə müddətdir edirəm bunu mən. Çox şükür Allaha, bizdə viruslar hələ ki yoxdur. Uşaqlarda düşmüşdü, onlar da çox yüngül keçirdi. Hər axşam yatmamışdan öncə bunu dəmləyib, içərisinə bal əlavə edib uşaqlara verirəm. Çox gözəl effekt verir. Bunları buzluqda dondururam. Dondurduqdan sonra bu cür qablara əlavə edib buzluqda saxlayıram. Qaynar su üzərinə əlavə edib dəmləyib 15 dəqiqə gözlədikdən sonra içərisinə bal əlavə edirəm. Siz də bu qarışımı hazırlayın. Əminəm çox bəyənəcəksiniz. Doğrudan içərisində olmayan vitamin yoxdur. Bizim evdə bunu vitamin bombası adlandırır. Siz də hazırlayın, nuş edə bilərsiniz. İzlədiyiniz üçün təşəkkür edirəm. Yeni videolardan xəbərdar olmaq üçün kanala like atıb, əməyə xatir bu videonu bəyənməyi unutmayın. Hələlik yeni videolarda görüşənədək dadlı və ləzzətli reseptlər üçün izləmədə qalın.